İnklüziv cəmiyyətin inkişafına töhfə olaraq rejissor Elçin Ağazadənin ekranlaşdırdığı Problem Yoxdur sənədli filmi Gəncədə nümayiş etdirilib. Əlil olmasına baxmayaraq, fəaliyyəti ilə seçilən Aliq Cəfərovun həyat hekayəsindən bəhs edən film iştirakçılar tərəfindən böyük coşquyla qarşılanıb. Filmin nümayişindən əvvəl keçirilən təqdimatda ekran əsərinin özəlliyindən söhbət açılıb. İzləyicilərə əlilliyi olan insanların qarşılaşdıqları çətinliklərin həllinin yalnız şəxsi olmadığı, həm də cəmiyyətin bütün üzvləri üçün əhəmiyyətli məsələ olduğu diqqətə çatdırılıb. Bu kimi filmlərin və tədbirlərin inklüziv cəmiyyətin inkişafı üçün böyük önəm daşıdığı bildirilib. Bir neçə il öncə Aliqin TV-lərin birinə müsahibəsini görmüşdüm və belə də spontan oldu ki, mən bu şəxs haqqında sənədli film çəkməliyəm və belə də oldu. Biz gəldik Göygöl rayonuna, Aliqlə tanış olduq, filmi hər şeyə gətirdik. Hesab edirəm, Aliq filmdə səmimiyyəti ilə seçilir. Adam təpədən dırnağa səmimidir. Filmə baxdıqda Aliq film boyu bizi gah ağladır, gah güldürür. Hesab edirəm, bu film inklüziv cəmiyyətin inkişafına az da olsa töhfə olacaq. Təqdimatın ardından Problem Yoxdur sənədli filmi nümayiş etdirilib. Filmdə əlilliyi olan Aliq Cəfərovun yaşayıb yaratmaq istəyi, şəxsi uğurları və cəmiyyətlə əlaqəsi izləyicilərə çatdırılıb. Onun gündəli həyatındakı fəaliyyəti tamaşaçılar tərəfindən maraqla qarşılanıb. Filmi çox gözəl çəkildi, həqiqətən insana çox təsir elədi. Çox böyük buradan bir dərs aldıq, həyat dərs aldıq. Mən xoşladığımız oldu ki, həqiqətən ruh xoşbəxt olsun, əsas ruhdur. Cisim elə fərqi yoxdur. İnsan ruhu xoşbəxt olsa, ruhsan ağıl olandan sonra hər şey həyatda edə bilər. Və bugün Aliq qardaşıma öyrəndiyim oldu ki, insana sevmək lazımdır. İstəyir onu sevsinlər, istəyir sevməsinlər. Əsas dəyər sevib düz yolunu yaşamaqdır, düz getməkdir bu yolu. Həmi ağladıq, həmi güldük. Burada əsas istiqamət ümumi inklüziv cəmiyyətin formalaşmasından gedir söhbət. Yəni, bir əlilliyi olan şəxsə nə dilənçi kimi baxmaq lazım deyil. Onun gücünə, onun iradəsinə inanmaq lazımdır. İstər valideynlər olsun, istər dostlar olsun, ətrafı olsun. Çünki dəstək də önəmlidir. Düşünürəm ki, əlilliyi olan bir şəxsin cəmiyyətə inteqrasiyasına, onun üçün cəmiyyətə çıxmağına mütləq ki, cəmiyyətin də bir dəstəyi lazımdır. Problem Yoxdur sənədli filmi cəmiyyətin müxtəlif təbəqələrinin əlilliyi olan insanlara qarşı daha həssas və dəstəkləyici münasibət sərgiləməsi üçün əhəmiyyətli bir addımdır. Bu tip filmlər inklüziv cəmiyyətin yaradılması istiqamətində irəlləyişə xidmət edir və daha geniş kütlələrin bu mövzuda məlumatlandırılmasına kömək olur. Faydalı bir işə əmək sahib elədik, təşkil elədik. Belə bir filmlərin önümüzdəki vaqilərdə də çox ölüm ağırlığa çalışacaq ki, inklüziv cəmiyyətin yaranmasına fayda verir. Bu film də o baxımdan inklüziv cəmiyyətin inkişafına çox böyük xidmət edir. İnsanlarda həm bir həyata bağlılıq, həyata qarşı bir motivasiya yaradır. Düşünürəm ki, filmi izləyən insanlar və ikinci dəfədir təqdimat tədbiri keçirilir. İlk olaraq Bakıda Nizami Kino Mərkəzində keçirildi, indi də doğma Gəncədə və filmi izləyənlərinin hər birində həyata bir fərqli baxış formalaşdı və hər biri fərqli tərəfdən həyata bir çətinliklə qarşılaşdıqda ürəkdən problem yoxdur deyə bilirlər. Problem Yoxdur sənədli filmi Bakı və Gəncədən sonra avqust ayının sonuna kimi respublikanın digər şəhərlərində də nümayiş olunacaq. Pərvin Abbaszadə, Ramil İmranoğlu, Gəncə.